Emalatxana açana qədər rəsm çəkirəm part 1. Bu videoda sizlərə akademiyaya qəbul hekayəmi danışacağım. Həqiqətən bu yol mənim üçün çox çətin oldu. Akademiyaya qəbul olmamışdan əvvəl bizə dedilər ki, qabiliyyət imtahanını yalnız pulla keçirtmək mümkündür. Buna görə də mən seçimimi 3-cü qrupa ingilis dili müəllimliyinə hazırlaşmağa qərar verdim. 10-cu sinifdə çox yaxşı hazırlaşırdım, yüksək bal toplayırdım. Amma 11-ci sinifə keçəndə koronavirus və müharibə səbəbilə biraz çətin dövrdən keçdim və istədiyim kimi hazırlaşa bilmədim. Nəticədə ümumilikdə 373 bal topladım. Amma bütün bunlara baxmayaraq içimdəki rəsm sevgisi heç vaxt azalmadı. Bəlkə indi böyük bir emalatxanam yoxdur, amma xəyalım, boyalarım və inancım var. Məncə ən vacibi də elə budur. Əgər bu videonu sona qədər izlədinizsə, deməli siz də mənim yoluma şahid oldunuz. Bəlkə bir gün bu videoya geri dönüb hər şey buradan başladı deyəcəyim. Bugünlük bu qədər. Rəsmi bəyəndinizsə fikirlərinizi şərhə yazın. Part 2-də görüşərik. Hələlik.